Lənkəranda bölgə üçün xarakterik olmayan guayaba meyvəsi yetişdirilib. Bu meyvəni yerli şəraitə uyğunlaşdırmaq heç də asan olmayıb. Professor Fərman Quliyev bu işə 20 il vaxt sərf edib. Cənub bölgəsində guayaba yetişdirildi. Milli Elmlər Akademiyasının Lənkəran Regional Elmi Mərkəzinin direktoru Fərman Quliyev bunun üçün 20 ilə yaxın vaxt və xeyli əmək sərf edib. Nəticədə də vətəni Cənubi Amerika olan guayava tropik-subtropik bitkisini yerli iqlimdə yetişdirə bilib. Təcrübələr əsasən qırmızı və sarımtıl guayava üzərində aparılıb. 20 ildir mən bunun üzərində məşğul olmuşam və məlum olundu ki, bizim şəraitdə bu çox gözəl inkişaf edir, yaxşı məhsul verir və qışdan da bunu çıxartmaq mümkündür. Qışda bunu örtəndə bu əməlli başlı qışlaya bilir. Çünki bizdə indi elə də şaxtalar yoxdur. Bu da 0 dərəcə, mənfi 1-2 dərəcə dözə bilir, amma limondan həssasdır. Çox tez bir vaxtda əkildiyinin 3-cü ilində məhsul verən guayava ağacı may ayında çiçəkləyir və meyvələr mərhələlərlə yetişərək sentyabr-noyabr aylarında yığılır. Bir ağac yaşından və boyundan asılı olaraq 50-100 kiloqram məhsul verir. Feyxua ilə bir nəsildən olan guayava bitkisi həm toxumla, həm də vegetativ üsulla artırılır. Həmişə yaşayır bitkidir, yarpağını tökməyən bitkidir. Bunun yüksək məhsuldardır. Onu əsasən 2 üsulla artırırlar. Birinci toxum üsulu ilə, ikincisi çilinki ilə, vegetativ üsulu. Feyxuadakı kimi. Fərman Quliyevin sözlərinə görə xəstəliklərə qarşı dözümlü olan guayavaya böyük maraq və tələbat var. Bu nəzərə alınaraq Elmi Mərkəz tərəfindən tinkçilik təsərrüfatının yaradılmasına da başlanıb.